Növbəti mükafatımız psixoloq ailə məsləhətçisi Ülkər Məhərrəmovaya təqdim edirik. Ben onu dedim ki, İlker Hanım bugün səhətində bir balaca problem olduğu için gələ bilmədi. Aydan Hanım bugünləri asistanı, Aydan Hanım bugünləri mükafatı təhvil alır. Aydan Hanım, İlker Hanım'a sevgimizi, hörmətimizi, salamlarımızı göndərin. Gətirdim. Biz sizə minnətdarıq. Çox sağ olun, var olasınız.